2020-ci ildə baş vermiş 44 günlük vətən müharibəsi zamanı da ermənilər öz xislətlərinə xas olan terror əməllərini davam etdirmişdilər. Məğlubiyyətə düşər olan Ermənistan rəhbərliyi milli birliyimizə xələl gətirmək, əhali arasında çaxnaşma yaratmaq, qələbə əzmimizi sındırmaq məqsədi ilə yenə günahsız insanlarımızı hədəf aldı. Münaqişə bölgəsindən kilometrlərə kənar ərazilərin qadağan olunmuş kaset bombalarla hədəfə alınması nə beynəlxalq hüquqa, o cümlədən Ermənistanın 1993-cü ildə ratifikasiya etdiyi Cenevrə konvensiyalarına, nə də müharibənin əxlaq kodeksinə uyğun deyildi. Azərbaycan isə müharibənin ilk günündən heç bir halda mülki əhaliyə atış açmır. Yalnız legitim hərbi hədəfləri zərərsizləşdirir. Qisasımızı döyüş meydanında alırdı. Bu dövrdə Ermənistan silahlı qüvvələri tərəfindən Gəncə şəhərinə ümumilikdə 5 dəfə raket və ağır artilleriya ilə hücum edilib. Nəticədə 26 nəfər şəhid olub, 175 nəfər yaralanıb. Şəhərdə yerləşən mülki infrastruktur obyektlərinə, nəqliyyat vasitələrinə külli miqdarda ziyan dəyib. Ümumilikdə Ermənistan hakimiyyətinin tapşırığı əsasında təkcə Gəncə və digər ərazilərə hərbi təcavüzlər nəticəsində 12-si uşaq, 27-si qadın olmaqla 94 mülki şəxs şəhid olub. 454 mülki vətəndaş yaralanıb. Çox təəssüf ki, vətən müharibəsində Ermənistanın dinç sakinləri qətlə yetirməsinə hələ də beynəlxalq hüquqi qiymət verilməyib. Maraqlıdır ki, 30 ilə yaxın müddətdə Azərbaycan ərazisi işğal altında qalıb. 1 milyondan çox azərbaycanlı qaçqın və məcburi köçkün vəziyyətinə düşüb. Bütün hüquqları kobud şəkildə pozulub. Onların bütün problemləri ilə Azərbaycan hökuməti özü məşğul olub. İşğalçı dövlətə heç bir sanksiya tətbiq edilməyib. Beynəlxalq təşkilatlar açıq şəkildə öz öhdəliklərini yerinə yetirməyib. Azərbaycan Respublikasının suverenliyi və ərazi bütövlüyü uğrunda 44 gün davam edən mübarizə zəfərlə başa çatdıqdan sonra Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin 2 dekabr 2020-ci il tarixli sərəncamına əsasən haqq və şərəf işimiz uğrunda qəhrəmancasına həlak olan əsgər və zabitlərimiz, erməni təxribatları zamanı hədəf alınan mülki vətəndaşlarımızın xatirəsinə böyük ehtiram əlaməti olaraq 27 sentyabr ölkəmizdə anım günü kimi qeyd edilir. 2021-ci il 27 sentyabr tarixində anım günündə Bakı şəhərində təşkil olunan yürüşdə 1-ci xanım Mehriban Əliyevanın 2020-ci il oktyabrın 17-sində Ermənistan silahlı qüvvələrinin Gəncəni raket atəşinə tutması nəticəsində anası, həmçinin yaxın qohumları ilə birlikdə şəhid olan 10 aylıq körpə Narin Xalıqovanın fotosu əks olunmuş plakatla irəliləməsi bütün dünyaya erməni vəhşiliyini, terrorunu bir daha nümayiş etdirdi. Prezident İlham Əliyev 2022-ci il yanvarın 30-unda Gəncə şəhərinə səfər çərçivəsində terror nəticəsində dağıdılmış ərazidə Gəncə Memorial kompleksinin təməlini qoydu. Qeyd edək ki, belə bir kompleksin yaradılması sosial tələbat idi. Ermənistanın raket hücumları nəticəsində həlak olan dinç sakinlərin xatirəsi bu ərazini ziyarətə gələn hər kəs tərəfindən ehtiramla anılır. Yaşanan hadisələrin yaddaşlarda saxlanılması, yaşadılması üçün belə bir kompleksin təməlinin qoyulması mənəvi əhəmiyyətli bir addımdır. Kompleksin yaradılması Ermənistanın təcavüzkar siyasətini, qanlı cinayətlərini dünya ictimaiyyətinə çatdırmaq, gələcək nəsillərin milli yaddaşını qorumaq və müharibə qurbanlarının xatirəsini əbədiləşdirmək məqsədi daşıyır.